Mən sizə əzab çəkdirəcəm. Ən sonda ehtiyacım olanı alıb gedəcəm. Ənsər və İlham bu sözləri hansısa bir varlığın yazdığını iddia edir. Xəzər rayonu Binəqəsəbəsinin sakini İlham Ənsərov bu sözləri hansısa bir varlığın yazdığını iddia edir. Onun sözlərinə görə yaşadıkları evdə hər gün paranormal hadisələr baş verir. Qəribə varlıqlar əşyaların yerini dəyişir, evi daşlayır, qabları sındırır və qorxulu səslər çıxarır. Cari görə bilmirik. Qorxudan iqtisari yandığımız. Cəmal başı xəstə olmuşdur. Bu gecə babuş çöldə yatmışdı. Qal, qaşıq qalmıyırdı. Hamsını qırıb qazı açır, buraxır. Qapıları örtürük, xalət itələb zor bağlayırıq. Çıxırıq çölə, gəl ki, hamsı açıq. Ev sakinləri bildirirlər ki, hadisə təxminən 25 gündür davam edir. Gəldik. Budur. Qapıları açdı, bar-bar gəldik də açarı. Budur. Yenə eliyib, bilmərəm onun üstünə nə büküb, nə basıb, nə eliyib. Bono. Era bir uşaq qoy bura. uşaq paltarı. Uşaqlar heyb hey, almaq istədi. Demə, uşağımı öldürübsiniz, demə sizdən heyb alacağam. Çox mələləri yetmişlik. Gəldi, gəlib gəl, oxuyublar, hər gün gəlib oxuyublar. Onlar oxuyanda laborator bunlar qışır. Ayaqlarını eh, yerə döyürlər. Tap, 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 nəbi çığırırlar. Ev sakinlərinin ideyalarına görə bu evdə paranormal hadisələr baş verir. Elə biz də 10-15 dəqiqə ki artıq bu evin içərisindəyik və birinci hadisəni görürük. Bizim burada olduğumuz müddətdə daş qənd, digər cisimlər atıldı. İndicə elə telefonu bura atdılar. Vətəndaşlar deyirlər ki, bir neçə yerə müraciət etsələr də, yəni bunun səbəbi hələ tam olaraq bilinmir. Ailə üzvləri evdə hətta günün müəyyən saatlarında qəribə səslər də eşitdiklərini iddia edirlər. Arxada otaq var. Mən orana çəkdim, səkin, orada da daimi səs eşitdim mən, danışan səs. Saatları var. Səhər saat 7-dən başlayır, axşam saat 9-a 10-a kimi. Psixoloq Aidə Süpan deyir ki, patientləri arasında bu cür müraciət edənlərə də rast gəlinir. Psixoloq belə halları halüsinasiya və qorabasmalarla əlaqələndirir daha gərginlikli bir dövəmlərdə, daha belə qorxularla müşahidə olunan və psixi cəhətdən bir gərgin dövəmlərdə müşahidə olunan bir haldır. Çox vaxt biz müşahidə edirik ki, yəni bu tip insanlar yanındakı insanlara da sırayət eləyə bilirlər və hətta prosesə onları da cəlb eləyirlər. Aziya şıx uşaqlar da